Xarici dil öyrənə bilməməyin kökündə duran başlıca səbəb orta məktəblərdə xarici dil öyrənməyə həvəs və marağın az yaradılmasıdır. Bu fikirləri gənclərin xarici dil öyrənməkdə çəkdiyi çətinliklərdən danışan təhsil eksperti Rizvan Fikrətoğlu Yeni Çağaza açıqlamasında bildirib. Onun sözlərinə görə öyrəndiyimiz xarici dildə oxuyub, danışıb, araşdırmalar aparmayanda həmin dil bir müddət sonra unudulur. Stat. Bugün Azərbaycanda bir gəncin əsas problemlərindən biri xarici dil öyrənməməsi və ya öyrənə bilməməyidir. Xarici dil öyrənə bilməməyin kökündə duran başlıca səbəb orta məktəblərdə bu istiqamətdə həvəs və marağın az yaradılmasıdır. Həvəssizlik, az vaxt ayırma, bunun məsuliyyətini hiss etməmə, xarici dili kör təbii mənimsəmək kimi amillər xarici dil öyrənəndə problemlərə səbəb olur. Bunun üçün xarici dilləri hələ uşaq yaşından mənimsəməli, bu istiqamətdə özümüzü daha da inkişaf etdirməliyik. Öyrəndiyimiz dildə danışıb, oxuyub, araşdırmalar aparmayanda həmin dil bir müddət sonra unudulur. Nəzərə almaq lazımdır ki, xarici dil bilmək bizə şəxsi və peşəkar inkişafımız üçün xeyli üstünlüklər verir. İş axtaran şəxslər xarici dilin iş tələbləri arasında çox vacib bir meyar olduğunu bilir. Bir sözlə ünsiyyət, karyerada irəliləmə, məlumatları orijinaldan öyrənmə və digər məsələlər üçün xarici dil bilməyin rolu əvəzsizdir. Boşuna deməyiblər ki, nə qədər dil bilirsənsə bir o qədər sayda insansın, bir o qədər şəxsiyyət daşıyırsan. Ünsiyyət vasitəsi kimi hər hansı dili öyrənmək hər bir insan üçün əl çatandır. Burada şəxsi amil də önəmlidir. Hər şeyə qadir olan insan istədiyi dildə öyrənə və danışa bilər.